gözəlliyi onun əsir gəmiyir. Mənalı gözləri, gözəl çöhrəsi və məsum siması ona başqa bir gözəllik verir. Lakin gəzərkən ayağındakı qüsuru görmək gəlbi sızadır. Ondan gəlmə belə qüsurudu bu. Yoxsa doğularkən alıb o qüsuru bəli deyil, lakin çox təəssüf ki ayağında qüsuru var. Bir ayağı digərindən 11 santimetr kiçikdir. Bu da onun sərbəst hərəkət etməsində mənfi təsir göstərir.

linə çalışığım valideynimə düşdüm. Mənim evimə vaahid Ağda şəhərində yaşayıram. 2005-ci ildə qurulmuş. İki evlədim var. İki dənə qızım var. Böyük incə, kiçik qızım də. Bir anadan olanlar 2 gün sonra bizim təbərimiz oldu. Həkimdə 2 gün sonra mənə dedilər ki, ayağımda çatışmamaq var. Dönə də dəyiş bilmirəm ki, anadan olan doluqdu bu yoxsa anadan gəlmə şikayəti hər aşağıda onun deyə bilmirəm. Bir de sümük çatışmamazdı. yok karda. Onun iki diye bunu. kim Burada bilmediler nedir hastalığı. tələdim. Bunu bizə komissiya dəvət elədilər. Gittim komissiyanın üzvlərindən də getdi həkim birinin yanında qəlbim onda oldu. Vaxtı dedi ki, ancaq xırda xədidələri üçün bizə ölçü həmişə ki, müalicə oluna bilər, yoxsa bu onun müalicəsi yoxdur. Ondan sonra maraqlandım internet haqqı ilə. Qırda şəhərində varbıl onun müalicəsi. Vəsaidlər çıxmır ona bizim. Reyaqlarla su durğuları başlayıb bir ildir. Nə edir birəs? hərəkət edə bilmir, ayağı tutulur, qısqırır, ağlayır. Düzəldirəm, ağlayır, ağlayır. Zəng edir, öyrənirlər, Kurdun şəhərində. Uzu arabadına xəstə qalır. Nəbərsə 10 min atranın əməliyyatına lazımdır. 2 dəfə də bəlkə əməliyyat ola bilər. Əməliyyatı kiməran olmalıdır, deyərkən. Dörd dəyə baxmaq lazımdır, elə məharcınız alınsın.